Bugündən etibarən Türkiyədə tam qapanma başa çatdı və mərhələli şəkildə normal həyata geri dönüşlə bağlı artıq ilk addımlar atıldı. Bununla bağlı son məlumatları bir neçə saniyə sonra paylaşacağım. Hələlik isə bir məlumat var, bunu çatdırım. Deməli, Türkiyəli rəsmilər, konkret olaraq Türkiyə Prezidentinin sözcüsü İbrahim Kalın, Mədəniyyət və Turizm Naziri, eləcə də Türkiyənin Səhiyyə Nazirinin köməkçisi Rusiyaya yollanıblar. Aldığı məlumata görə, Türkiyəli rəsmilər Rusiyada, yəni Rusiyalı həmkarları ilə Sputnik V peyvəndinin Türkiyəyə gətirilməsi və bu peyvəndin bu ölkədə istehsalı eyni zamanda da iki ölkə arasındakı turizmlə bağlı məsələləri müzakirə edəcəklər. Bilirsiniz ki, Türkiyə və Rusiya arasında uçuşlarla bağlı məhdudiyyətlər qüvvədədir hazırda. Rusiya tərəfi bunu iyunun 1-nə qədər olacağını bildirib. Bəs bundan sonra hansı addımlar atılacaq iki ölkə arasında, təbii ki, turizmlə bağlı bu məsələlərin müzakirə ediləcəyi bildirilir. Bu arada az öncə dedim ki, Türkiyə tam qapanmadan çıxdı və mərhələli şəkildə normal həyata geri dönüşlə bağlı addımlar atıldı. Bugündən etibarən uşaq bağçalarında və ibtidai siniflərdə üz-üzə təhsil bərpa edildi və alış-veriş mərkəzləri açıldı. Hazırda olduğum sahil Bebek sahilidir və burada az da olsa artıq insanlara rast gəlmək olur. Qeyd edim ki, 17 gün ərzində Bebek sahili və ümumiyyətlə Türkiyənin turizm şəhərləri, İstanbulun turizm məkanları yalnız turistlərə qalmışdı. İndi isə artıq az-az da olsa yerli sakinlərə rast gəlmək mümkündür. İyun ayının 1-nə qədər mərhələli şəkildə normal həyata geri dönüşlə bağlı addımlar atılacaq. Kafe və restoranlar bir sözlə İAŞ obyektlərinin fəaliyyətində hələ ki məhdudiyyətlər tətbiq olunur. Gəl, al və evlərə servis təklif edilir. Bundan başqa yerində xidmətlə bağlı hələ ki hər hansısa bir açıqlama yoxdur. Yəni nə zaman bu sistem bərpa ediləcək, bununla da bağlı təbii ki qərarlar yoluxma sayının gündəlik olan göstəricilərinə baxdıqdan sonra müəyyən ediləcək. Gündəlik göstəricilərlə bağlı ən son məlumat isə ondan ibarətdir ki, artıq aylar sonra Türkiyə ilk dəfə olaraq ötən gün açıqlanan rəqəmlərə görə koronavirusla yoluxmada gündəlik sayı 10 minə qədər endirməyi bacarıb. Ölənlərin sayında da gerilmə var ki, bu sevindirici və ümid vericidir. Ümumilikdə vaksinasiya edilən yerli sakinlərin, yəni Türkiyə vətəndaşlarının sayı da açıqlanıb ki, 2 doz vaksin edilmiş ümumilikdə 25 milyondan çox insan var. Bu da ümid vericidir. Az öncə dediyim kimi, Türkiyə rəsmiləri hazırda Rusiyadadır və onlar Sputnik V peyvəndinin gətirilməsini və təbii ki, bu peyvəndin istehsalı məsələlərini də müzakirə eləyirlər. Toy və nişan mərasimləri, xınayaxtı mərasimləri, bunlarla da bağlı bir məhdudiyyət var. Belə ki, növbəti sərəncama, növbəti qərara qədər bu mərasimlərin də keçirilməsinə qadağa tətbiq edilir. Yalnız nigah mərasimləri keçirilə bilər. O da ancaq yaxın qohumların 3-4-5 nəfərin təbii ki, müşahidi ilə. İdman zalları, hovuzlar, onların da fəaliyyətlərinə artıq qadağa tətbiq olunur. Təbii ki, növbəti qərarın açıqlanacağı vaxta qədər. Bundan öncə də dediyim kimi, nə zaman normal həyata tam olaraq Türkiyə geri dönəcək? O vaxt ki, yoluxma sayı 5000-dən aşağı inəcək. Amma təbii ki, gündəlik həyatda sosial məsafənin qorunması və insanların sıx olduğu yerlərdə maskaların çıxarılması, onlardan istifadə edilməsi, yəni maskaların çıxarılmaması və onlardan istifadə edilməsi aktual məsələ olaraq qalacaq. Nə vaxta qədər ki, tam olaraq yoluxma sayı aşağı endirilməyəcək, yəni hədəfə çatmayacaq Türkiyə. Belə, Türkiyədən çatdıracağım son məlumatlar hələ ki bundan ibarət idi. Bugün çox böyük ehtimal ki, rəsmi bir açıqlama da olacaq Türkiyə tərəfindən. Ən son məsələlərlə bağlı, yəni məhz Türkiyənin pandemi ilə mübarizəsi ilə bağlı ən son məlumat da açıqlanacaq. Bu inkişafı da, hadisələrin inkişafını da təbii ki izləyirik.